Yəqin bunu siz də dəfələrlə müşahidə etmişsiniz ki, sosial şəbəkələrdə hakimiyyəti tənqid edən, pisləyən şəxslər çox vaxt haqsız olsalar belə kütlədən dəstək və sevgi görürlər. Hakimiyyətin yaxşı işlərini təqdir və təbliğ edən insanlar isə hətta haqlı olduqları halda da lax yumurta yeyə verən, atmacalar, tikanlı sözlər, bəzənsə açıq söyüşlərlə üzləşməli olurlar. Baxmayaraq ki, heç kimə heç bir pislikləri keçməyib, kütlənin yaltaq, satqın, girən, dürtülən, soxulan kimi təhqirlərinə tuş gəlirlər. Niyə belə olur? Niyə bir insan heç kimə ziyan vurmadığı halda sadəcə iqtidara xoş münasibətini göstərdiyi üçün kütlə ona nifrət edir? İndi bunun mexanizmini açacaq. Yadınızdadırmı, siz uşaq olanda yıxılırdınız, əzilirdiniz, əlinizi kəsirdiniz, ağlayırdınız və valideyniniz gəlib sizin yıxıldığınız stulu, sizin əlinizi kəsən bıçağı ak eləyirdi. Ak səni, pis bıçaq, sən niyə mənim balamın əlini kəsdin? Bizə demirdilər ki, günah sənin özündədir, sən bıçağı səhv tutmuşsan, sən stulda elə oturmamalıydın. Yox, məsuliyyəti bizdən uzaqlaşdırıb, heç bir günahı olmayan kənar obyektlərə yükləyərək onları ak eləyirdilər. Düzdür, bu işləyirdi, yadınıza salın, həqiqətən də o zaman sizin ağrınız azalırdı axı. Niyə? Çünki həmin an beyində dopamin, serotonin, noradrenalin və digər maddələr ifraz olunurdu. Bunlar pozitiv his neyromediatorlarıdırlar. Onların təsiri ilə həm ağrı azaldılır, həm də insanda xoş əhval, sevgi və bağlılıq hissləri formalaşır. Yadınıza salın, ananız sizin başınızın dəydiyi divarı ak eləyəndə həm ağrınız azalırdı, həm də ananıza qarşı daha çox sevgi hiss edirdiniz. Düzdürmü? Düzdür. Səbəb isə bax budur. Dopamin və serotonin. Bu sxem düzdür. Körpə vaxtı bizim ağrımızı azaldırdı, bizi valideynimizə daha çox bağlayırdı, amma eyni zamanda çox mənfi bir mental proqram da yaradırdı beynimizdə. Bizdə belə bir təfəkkür formalaşırdı ki, üzləşdiyimiz hər bir mənfi halın məsuliyyəti özümüzdə yox, mütləq kimdəsə başqasındadır və o başqasını da mütləq ak eləmək lazımdır ki, bizim ağrımız azalsın. Sonra böyüyürük, müstəqil həyata başlayırıq, müxtəlif işlərə əl atırıq, bəzən uğur qazanırıq, bəzən əksinə uğursuzluqla üzləşirik. Çox vaxt istədiyimiz həyatı, işi, pulu, evi, maşını, xoşbəxtliyi əldə eləyə bilmirik və bu zaman uşaqlıqdan beynimizdə qalan həmən bu ağrı, dopamin, serotonin, rahatlaşma sxeminə hər dəfə yenidən ehtiyac yaranır. Bizə elə gəlir ki, uğursuzluğumuzun günahı özümüzdə yox, mütləq başqasındadır. Əlimizi kəsən bıçaqdadır, yıxıldığımız stuldadır, bizə qayıb yazan müəllimdədir, maaşı az verən müdirdədir, dostumuzdadır, həyat yoldaşımızdadır. Nəhayət, ən böyüyü isə kimdədir? Bəli, hakimiyyətdə. Bir halda ki, mən uğursuzam, nəyisə bacarmıram, işimi yüksək səviyyədə qura, pul qazana bilmirəm, deməli, günah hakimiyyətdədir. Hətta başqalarının axı bunu bacarmış olması kimi ciddi bir arqument də bizə təsir eləməyəcək. Çünki uğursuzluq, pulsuzluq, bacarıqsızlıq həmişə acı və ağrılıdır. Təbii ki, hər kəs ağrısının azalmağını istəyir. O cümlədən də mənəvi ağrısının. Bizim isə beynimizdə bunun uşaqlıqdan nəqd bir sxemi qalıb. Ağrı, dopamin, noradrenalin, serotonin, rahatlaşma. Beləliklə, mexanizm necə işləyir? Artıq böyümüş olsaq belə, biz şüuraltı səviyyədə qərar veririk ki, yıxılmağımızın səbəbi stulda olduğu kimi, uğursuzluğumuzun da günahı hakimiyyətdədir. Deməli, onu ak eləmək lazımdır. Və kimsə çıxıb hakimiyyəti söyəndə, pisləyəndə, tənqid yaxud təhqir edəndə beynimiz bunu iqtidarın ak edilməsi kimi qəbul edərək, bax, həmin bu neyromediatorları buraxır. Dopamin, serotonin, noradrenalin. Nəticədə mənəvi ağrımız azalır, eyni zamanda serotoninin digər vacib funksiyasını yada salsaq, bizdə hakimiyyəti ak eləyən insanlara qarşı bir doğmalıq, bağlılıq hissi formalaşır. Eyni ilə uşaqlıqda bizə görə stulu ak eləyən anamızı daha çox sevdiyimiz kimi onları da sevməyə başlayırıq. Baxın, məhz buna görə insanların bir qismi hakimiyyəti söyən, tənqid eləyən şəxslərə daha isti yanaşır, onları özlərinə sanki
daha yaxın, daha doğma sayırlar. Səbəb əsla və qətiyyən bu deyil ki, onlar mərd, cəsarətli, fədakar və dürüstdürlər, tam əksinə. Onlar çox vaxt qorxaq, satılmış, öz marağı üçün başqalarından istifadə edən və sürüşkən insanlardılar. Sadəcə, onların dediklərini dinləyərkən, sizin beyninizdə ifraz olunan serotonin, dopamin cütlüyü belə düşünməyə vadar edir. İnsanların müxtəlif siyasi liderləri, dini rəhbərləri və s. və ilaxırı sevməyinin kökündə bu dayanır. Sadəcə, onlar sözləri ilə sizin beyninizdə həmin bu neuromediatorların ifrazına səbəb ola bilirlər və salam, şüddə tamam. Yəni, səbəb o adamların güya sizi düşünməsi, sizin üçün çalışmaları deyil. Səbəb biokimiyadır. Hidrogen, azot və oksigen atomlarından təşkil olunmuş bax bu molekullar. Əgər bundan sonra yenə də dünyanı, siyasi-iqtisadi prosesləri ayıq başla yox, bax bu molekulların təsiri ilə qiymətləndirməkdə davam etmək istəyirsinizsə, buyurun, həyat sizindir, özünüz bilərsiniz. Yox, əgər reallığı görməyə hazırsınızsa, onda biraz da yaxın gəlin və qulaq asın. Dostlar, bizim üzləşdiyimiz uğursuzluqlara görə kimisə aq eləmək dövrü uşaqlıqda qaldı. Əslində, heç o vaxt olmalı deyildi, amma indi əgər böyümüşüksə, həyatın, gerçəkliyin gözünə dik baxmaq üçün lazım olan cəsarəti toplayıb, etiraf eləməliyik. Üzləşdiyimiz uğursuzluqların, istədiyimiz kimi qazana və yaşaya bilməməyinizin məsuliyyəti də, günahı da ilk növbədə özümüzdədir. Səni arzuladığın həyata çatdırmalı olan bircə nəfər var, o da sənsən. Şair demişkən, o yol sən özünsən, atan balası. Və arzuladığın həyata çata bilmirsənsə, günahı ilk növbədə özündə axtar. Demək ki, biz özümüzü yaxşı yetişdirməmişik. Kifayət qədər bacarıqlı, peşəkar ola bilməmişik. Nəticədə, bizə ehtiyac yoxdur. Heç kim bizim bildiyimizi, qabiliyyətimizi yüksək qiymətləndirməkdə, satın almaqda maraqlı deyil. Özümüz də onu harasa tətbiq edib yaxşı yaşaya bilmirik. Çünki malik olduğumuz bilik və qabiliyyət yüksək qiymətə dəymir. Üzgünəm. Amma reallığı dəyişməyin ilk addımı onu qəbul etmək olmalıdır. Bilirsiniz ki, Amerikada çox az filosof yetişib. Çünki onlar pragmatik insanlardılar. Sevdikləri fəlsəfə də əsasən pragmatizmdir. Amma Amerikanın yetişdirdiyi az sayılı filosoflardan biri, Ralph Waldo Emerson'un belə bir çox gözəl fikri var. Sən əgər siçan tələsini hamıdan yaxşı düzəldə bilirsənsə, cəngəllikdə yaşasan belə, qapına cığır açılacaq. Yəni, öz sahəndə ən yaxşılardan, peşəkarlardan biri olmalısan, olsan həyatda uğur qazanmaq ehtimalın kəskin artır. Ola bilməsən, günah səndədir, hakimiyyətdə yox. Əgər sən qiymətsiz, dəyərsizsənsə, hakimiyyətdə kimin olmağından asılı olmayaraq, iqtidara hansı qüvvənin gəlməyindən asılı olmayaraq, sən elə o cürdə qalacaqsan. Hakimiyyət sənin təhlükəsizliyini və normal yaşayıb işləyə bilmən üçün zəruri şərtləri təmin etməlidir. Qalanını isə özün yaratmalısan. Bax, indi siz mənə nifrət eləyirsiniz, söyürsünüz. Çünki mən sizin problemlərə görə başqasını aq eləmədim. Əksinə, günahın sizdə olduğunu dedim. Uşaq vaxtı stuldan yıxılanda bunu sizə valideynləriniz desəydi, daha bərk qışqırıb ağlayacaqdınız. Amma əvəzində gələn dəfə stuldan yıxılmayacaqdınız. Güman ki, bıçaq bir də əlinizi kəsməyəcəkdi. Başımıza gələn mənfi işlərə, həyatımızdakı uğursuzluqlara görə məsuliyyəti öz üzərimizə götürməyi nə qədər tez öyrənsək. İstədiyimiz uğurlu, rahat, təhlükəsiz həyata qovuşmaq şansımız da bir o qədər çox olacaq. Ona görə də hakimiyyəti aq eləməklə sizin beyninizdə dopamin və serotonin ifrazına səbəb olanları qoyun bir qırağa. İstədiyiniz həyata çata bilməməyin səbəbini araşdırmağa özünüzdən başlayın. Elə indi. Onsuz da bu zəhrimar hormonlara görə xeyli gecikmişik.